Bilik meydanımız bugün Sabirabad gənclərinin ixtiyarındadır. Kömək istifadə etmək istəyirəm, köməkdən. Köməkdən istifadə etmək istəyirsiniz. Olsun kömək. Fikrimizə bu Qobustan Abşeron fizika coğrafi rayonunda. Qəbul edirəm. Qəbul edirsiniz. Xarakterlə necə insansınız? Ciddisiniz, yoxsa zarafatları sevirsiniz? Zarafatları əslində sevirəm. Yerləşdiyi yerə görə. Gülməyi, yəni. Sevirəm insanım, belə ancaq. İçtimai yerlərdə daha çox ciddi olmağı xoşlayırım. Yeri gəlmişkən, ədəbiyyatla aranız necədir? Ədəbiyyatla aram yaxşıdır, xüsusilə Azərbaycan ədəbiyyatı. Dünya ədəbiyyatı da oxuyuram, amma Azərbaycan ədəbiyyatına daha çox marağım var. Xüsusilə də Hüseyin Cavidin əsərlərinə və Cəlil Məhəmməd Qocadır. Hal-hazırda 10 sinifdə oxuyuram. Boş vaxtlarımda futbola baxmağı, futbol oynamağı, intellektual yaşda izləməyi sevirəm. Hazır çəkdiyim klub Barcelona. Heç yerə hazırlaşmırsınız? Hazırlaşmırsınız. Haraya? 5-ci qrupda İdman. İdman Akademiyası? İdman hansı növünə məşğul olursunuz? İdman müəllimi. İdman müəllimi olmaq istəyirsiniz. Bilik həyatın ən dəyərli nemətidir. Sədi Şirazinin çox gözəl bir ifadəsi var. O deyir ki, bildiklərinə əməl eləməyən adam əlində çıra gəzdirən kora bənzər. Həqiqətən, əziz gənclərimiz, oxumaq, öyrənmək, bilmək azdır. Öyrəndiklərini, bildiklərinizi tətbiq eləmək lazımdır.